Salam əziz kanal 13 izləyiciləri, biz hal-hazırda Şirvan şəhərində 9 noyabr bayraq günü ilə əlaqədar şəhidlər xiyabanından bayraq meydanına qədər yürüyüş təşkil edilib. Yürüyüşdə şəhər üzrə hakimiyyətinin rəhbərliyi, şəhər ictimaiyyəti iştirak edir və tədbirdə dövlət atributu olan böyük bir bayraq yürüyüşdə iştirak edir. Gördüyünüz kimi əskərlərin müşahidi ilə. Əziz izləyicilər, hal-hazırda gördüyünüz kimi şəhid ailələri, şəhər ictimaiyyəti və şəhər rəhbərliyi bayraq meydanını ziyarət edir. Bayraq günü ilə əlaqədar və biz də bunları sizlərə göstəririk. Burada. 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 Bur